إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد السلام عليكم ورحمة الله وبركاته. Deməli, qardaşlar, biz gəldik artıq 3-cü əsasa. Oxuduğumuz kitab da Şeyx Süleyman Ar-Ruhilin Əhl-Sünnə və Cəmaənin əsaslarıdır. Deməli, 3-cü əsasda deyir ki, Şeyx, Əl-Aslu Thəlis Min usul Əhl-Sünnəti Əl-Vəla'u limən vəlallahə və əfə'ah vəl-bəra'u mimmən həddallahə və rəsulə. 3-cü əsas odur ki, üçüncü üsul, kim ki Allah'a, Allah'la dostluq eləyir, Allah'a itaat edir, onun elçisine itaat edir, biz de ondan dost oluruq. Kim ki Allah'a karşı düşmənçilik edir, onun peygamberine karşı düşmənçilik edir, biz de ondan uzaq oluruq, bəri oluruq ve ondan düşmənçilik edirik. Deyir ki şeyh, El-mü'minu mütəməyyizun bi dinihi, mütəməyyizun fi dinihi. Mümin həm dini ilə fərqlənir, həm də dinində fərqlənir. Dini ilə fərqlənir, dinində də fərqlənir. A'zamu hubbin indahu huwa hubbuhu lillah subhanahu wa ta'ala. Möminin deyir, ən böyük sevgisi Allah subhanahu wa ta'alanı sevməsidir. Möminin ən böyük sevgisi Allah'ı sevməsidir. Subhanahu wa ta'ala. Thumma hubbuhu li rasulihi sallallahu aleyhi ve sellem. Daha sonra isə Allah'tan sonra Allah'ın peyğəmbərini sallallahu aleyhi ve sellem'i sevməsidir. فَهُوَ يُحِبُّ اللّٰهِ Mümin Allah'ı sevir. وَيُحِبُّ لِلَّهِ Ve Allah için sevir. Bak, Allah'ı sevir ve hemçinin Allah'tan gerilerini de Allah için sevir. وَاللّٰهُ عَزَّ وَجَلَّ يُحَبُّ حُبَّا مُطْلَقًا Allah Azze ve Celle'ye geldikte Allah'ın sevgisi mütlak sevgidir. Allah mütlak olarak sevilir. وَكُلُّ مَنْ دُونَ اللّٰهِ يُحَبُّ لِلَّهِ Ve Allah'tan başkaları ise Allah için sevilir. Fark aydın oldu. Allah mütlak olarak sevilir. Allah'ı mütlak olarak mümin sevir. Allah'tan başkalarını ise Allah için sevir. Ve a'zamu hubbin lillahi huwa hubbu rasulillahi sallallahu aleyhi ve sellem. Ve Allah için sevilenlerin en azametlisi, en azametli sevgi Allah için sevilenlerin. Peygamber sallallahu aleyhi ve sellem sevmekti. Allah için. Dedik ki, Allah mütlak olarak sevilir. En azametli sevgi Allah'a olan sevgidir. Ve sonra gelir Allah'tan başkalarını sevmek. O da Allah için olur. Allah için olan sevgilerin en azametlisi Muhammed sallallahu aleyhi ve sellem'i sevmektir. Ve Resulü sallallahu aleyhi ve sellem yuhabbu lillahi la ma'allah. Resul sallallahu aleyhi ve sellem Allah için sevilir. Allah'la yanaşı değil. Allah'la yanaşı değil. Allah için sevilir. Yani Allah mütlak olarak sevilen yalnız Allah'dır. Digərləri isə Allah'tan başka her bir məxluqat isə ancaq Allah için sevilir. فَاَعْذَمُ حُبِّنْ عِنْدَ الْمُسْلِمِ بَعْدَ حُبِّ اللّٰهِ حُبُّهُ لِرَسُولِهِ صَلَّى اللّٰهِ سَلَمْ حَتَّ اِنَّهُ يُحِبُّ الرَّسُولَ صَلَّى اللّٰهِ سَلَمْ اَكْثَرَ مِنْ حُبِّهِ لِنَفْسِهِ Ve bir Müslümanın Allah'ı sevmesinden sonra en azametli sevgisi Allah'ın elçisini sevmesidir. Hatta mümin olan bir kəs Allah'ın elçisini sallallahu aleyhi ve sellem o kadar çok sevir ki, hatta öz nefsinden de çok sevir. Yani Allah sevgisinden sonra en büyük sevgi Allah'ın elçisine olan sevgidir. Sallallahu aleyhi ve sellem. Hatta bu o kadar büyük sevgidir ki, mümin, Müslüman öz nefsinden de böyle Allah'ın elçisini sallallahu aleyhi ve sellem'i çok sevir. ثُمَّ يُحِبُّ مَا أَحَبَّهُ اللّٰهِ Daha sonra ise Allah'ın sevdiklerini sevir. Mümin Allah'ın sevdiklerini sevir. وَيُبْغِدُ مَا أَبْغَدَهُ اللّٰهِ Ve hemçin Allah'ın sevmediklerini, Allah'ın nifret ettiklerini de neyir? Nifret edir, sevmir. وَلِذَا كَانَ مِنْ اُصُولِ اَهْلِ السُنَّةِ وَالْجَمَاعَةِ الْكُبْرَى الْوَلَاءُ لِمَنْ وَالَ اللّٰهَ وَاطَعَهُ وَالْبَرَاءُ مِمَّنْ حَادَّ اللّٰهُ وَرَسُولَهُ Ve buna göre de deyir, Ehl-i Sünnet ve Cemaat'ın büyük esaslarındandır ki, en büyük esaslarındandır ki, Allah'la dostluk edip ona itaat edenleri sevmek
və Allaha qarşı və onun elçisinə qarşı düşmənçilik edənlərdən də uzaq durmaq. Bu, Əhlüsünnə və Cəmaanın ən əzəmətli üsullarındandır. Buna dediyilə nə? Əl-vələ vəl-bara. Dostluq və düşmənçilik. Allah üçün sevmək, Allah üçün düşmənçilik etmək. Bu, ən əzəmətli üsullardandır Əhlüsünnə və Cəmaadır. Necə ki, Allah Azze və Cəllə Mücadilə Suresinin 22. ayəsində buyurur ki, لا تجد قوما يؤمنون بالله واليوم الآخر يوادون من حاد الله ورسوله ولو كانوا آباءهم أو أبناءهم أو إخوانهم أو عشيرتهم أولئك كتب في قلوبهم الإيمان. Allah'a ve ahiret gününe iman getiren ele bir cemaat tapabilmezsen ki onlar Allah'a ve onun Resulüne düşman olanlarla öz ataları, oğulları, qardaşları, qohum, əqrabaları olsalar belə dostluq etsinlər. Allah onların qəlbinə iman yerləşdirmişdir. Yəni, Allaha və ahirət günə iman gətirən kəslər, hətta ataları, qardaşları, qohumları, əqrabaları olsalar belə, əgər onlar Allaha düşmənçilik edirlərsə, onlarla dostluq etmirlər heç vaxt. Burada yəni ki, Allah Subhanahu wa Taala deməsi ki, yəni, tapa bilməzsən elə bir cəmaat, yəni o demək deyil, yəni elə bir cəmaatlar yoxdur. Elə bir cəmaatlar var, amma onlar mömin deyillər yəni. Aydındır? Möminlər, iman gətirənlər Allaha və axirət günə, Allaha və onun rəsuluna düşmənçilik edənlərlə dostluq etmirlər. Çünki deyir, لأنك قد تجد من يقول أنا مؤمن. Çünki sən deyir, tapa bilərsən. Ola bilər ki, məsələn, sənə rəsula çıxar bir şəxs deyər ki, mən möminəm. وهو يحب من حاد الله ورسوله. Amma Allah və Rasuluna düşmənçilik edənlərlə dostluq edir, onları sevir. Allah və Rasuluna düşmənçilik edənlə dostluq edir, onu sevir. Amma deyir ki, möminəm. Lakinnehu fil haqiqati min haythul hukm leysa min ahli'l iman ala ma sayati bayanuhu inşallah. Amma deyir, gerçəklikdə isə yəni hökm baxımından o həqiqi mömin deyil. Həqiqi mömin deyil, həqiqi iman əhlindən deyil. Yəni bunu da bəyanı deyir inşallah irəlidə gələcək. Yəni kim ki yəni, Allaha və onun rəsuluna düşmənçilik edənləri sevirsə, amma eyni zamanda iddia edir ki, o mömindir. Yəni belə mömin ola bilməz. Və o ayədə də inkar edilən olur. Elə bir Allaha və axirət gününə deyir, iman edən elə bir cəmaat tapmazsan. Və bu şəxslər ki var, onlar Allah və rəsuluna düşmənçilik edənlərlə dostluq etmirlər. Onlar Allahın onların qəlbinə İman yerləşdirmiş şəxslərdir. Allah onların qəlbinə artıq imanı yerləşdirib. Həqiqi imanı onların qəlbinə yerləşdirib. Ona görə onlar Allaha və Rasuluna düşmənçilik edənlə dostluq etmirlər. Allah Azze və Cəllə başqa bir ayda buyurur ki, Yə eyyuhəlləzina əmənu, lə tətəxidul yəhudə və nəsara əvliyə, bağduhum əvliyə əbəd. Və mən yətəvəlləhum minkum, fə innəhu minhum. Ey iman gətirənlər, Yahudi və xəçpərəsləri özünüzə dost tutmayın. Onlar bir-birinin dostudurlar. Sizlərdən kim onları özünə dost tutarsa, o da onlardandır. Maidə surəsi 51-ci ayə. Fəllahu azza və cəllə ma annahu ja'ala li ahli al-kitabi min al-ahkam ma laysa li ghayrihim. Və baxmayaraq ki, Allah azza və cəllə ahli kitaba başqalarına olmayan hökmlər xas etmişdir. Yəni ahli kitab üçün, kitab ahli dediyini kim nəzərdə tutulur? Yahudi və xaçpərəstlər. Onlar üçün başqalarına aid olmayan əhkamlar var. Yəni xüsusi əhkamlar var. فَأَبَاحَ لِلْمُسْلِمِ مَثَلًا أَنْ يَنْكِحَ الْكِتَابِيَّةَ الْعَفِيفَةَ Məsələn, onlardan biri Allah Azze və Cəllə namuslu, iffətli bir əhli kitab qadınla evlənməyi müsəlmanlara icazəli qoyub. Evlənmək olar. Əgər məsəl üçün iffətli, namuslu bir Yahudi və ya məsələn xaçpərəst qadın olarsa, onunla evlənmək icazəlidir bir müsəlman üçün. Halbuki o nə deyir? Kafirdir. Baxırsan, görsən, yəni əhli kitabın bəzi xüsusiyyətləri var ki, müsəlmanlarla onların arasında Allah Subhanahu taala bu cür xüsusi hökmlər icazəli görüb. Və əhəllə lənə zəbəihə əhlil-kitab. Və həmçinin əhlil-kitabın, yəni Yahudi və xaçpərəslərin kəsdiklərini də bizə halal edib. Yəni onların kəsdiyi ətləri də bizə halal edib. Nəhənə an ən nəttəxidəl-yahudə və nəsərə əvliyə. Amma onları özümüzə dost tutmağı bizə qadağan edib. Bax, onların iffətli qadınlarla evlənə bilərsən. Onların kəsdikləri heyvanların ətini yiyə bilərsən. Amma onları özümə dost tutanmazlar. Bunlara Allah Subhanahu taala birinci ikisini evlilikdir. Ondan sonra kəsdikləri ətlərdən yeməyə icazəli görüb Allah Subhanahu taala. Amma dostluğu yox. Dostluğu qadağan edib.
وَبَيَّنَ لَنَّ الْعِلَّةَ فِي هَذَا Ve hemen niye göre dostluğu qadağan edip, onun illəsini, yani səbəbini de bize izah edip. Niye göre yani Yahudi ve Nasranları, xaçpərəstləri dost tutmaq olmaz? Niye göre? Çünkü وَهَذِهِ الْاِلَّةِ اَنَّ بَعْضَهُمْ اَوْلِيَا عَبَدْ Bu illətdir, bu səbəb odur ki, onlar biri-birlərinin dostudurlar. Yahudi ve xaçpərəstlər biri-birlərinin dostudurlar. Onlar deyir, öz-özə dost tutmayın. Onlar bir-birinin dostudur. İllət səbəb budur. Və həmçinin Allah subhanahu ve teala bildirib ki, kim onlarla dostluq edərsə, o da onlardandır. Kim onlarla dostluq edərsə, onlardan. Necə ayənin sonunda deyir. وَمَنْ يَتَوَلَّهُمْ مِنْكُمْ فَإِنَّهُ مِنْهُمْ Sizlerden kim onları özüne dostlarsa, o da onlardan. وَقَالَ اللّٰهُ عَزَّ وَجَلَّ Həmçinin Allah azze ve celle başka bir ayda buyurur ki, يَا اَيُّهَا الَّذِينَ آمَنُوا لَا تَتَّخِذُوا آبَاءَكُمْ وَإِخْوَانَكُمْ أَوْلِيَاءَ اِنِ اسْتَحَبُّ الْكُفْرَ عَلَى الْإِيمَانِ وَمَنْ يَتَوَلَّهُمْ مِنْكُمْ فَأُولَٰئِكَ هُمُ الظَّالِمُونَ Ey iman getirenler! Eğer atalarınız ve kardeşleriniz küfrü imandan üstün sayarlarsa onları dost tutmayın. Sizlerden onları dost tutanlar zalimlardır. Bu da Tövbe suresi 23. ayet. Fikir veririz ayaya. Ne deyir burada? Ey iman getirenler, eğer atalarınız ve kardeşleriniz küfrü imandan üstün tutarlarsa onları dost tutmayın. Sizlerden onları dost tutanlar zalimlardır. Huna lem yuqayyid hada bi kavnihim min al-yahud aw min an-nasara. Ve burada onları, yani onları dost tutmağı qadağan etməyini Yahudi veya Nasrani olmalarına bağlamır. Yani fərqi yoxdur. Yahudidir, Nasranidir veya başka birisidir. Belqal in istahabbul kufra alal iman. Yani deyir ki, küfrü imandan üstün tutarsa. Yani demir ki, Yahudi ve Nasrani. Yahudi ve Nasrani'na xüsusi olarak gəlir. Və amma daha sonra gəlir ki, kardeşleriniz, atalarınız, qohumlarınız vs. Onlar da küfrü imandan üstün tutarlarsa onları özünüzə dost tutmayın. İndi o sevgilərin də fərqi gələcək. Yəni normal qardaşı, atanı necə sevmək, yəni olur, yəni hansı sevgidir qadağan olan. Bunlar hamısı gələcək. Çünki insanda təbii sevgilər var da. Məsələn, insan öz övladını, qardaşını, atasını, anasını kafir də olsa onu sevə bilər yəni. Bu təbii sevgidir yəni. Söhbət, bu qadağan olunan sevgi onun dininə görə yəni sevməkdir. İnşallah gələcək. Sadəcə bunu əvvəldən deyirəm ki, yəni ağıllarda şübhə gəlməsin də ki, yəni nə tər olur insan atasını necə sevməyə bilər ki, yəni insan içindən gələn bir şeydir. İnsan buna hakim olamaz axı. Övladını necə sevməyə bilər məsələn. Və həmçinin deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Mən əhabba fillah və abghada lillah və a'ta lillah və mana lillah faqad istakmala al-iman." Kim Allah üçün sevərsə, Allah üçün nifrət edərsə və Allah üçün verər və Allah üçün yəni əngəlləyərsə, bir şey verməzsə, verəndə də, yəni ki, verməyəndə də Allah üçün edərsə, artıq o deyir imanını kamilləşdirmiş olar. Yəni bu adamın hər şeyi Allah üçündür. Allah üçün sevir, Allah üçün nifrət edir, Allah üçün verir və s. Yəni hər bir şeyin Allah üçün edir. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm başqa bir yerdə buyurur ki, "Avsaqul ural iman el-hubbu fillah vel-buğdu fillah." İmanın ən güclü bağı, ən möhkəm bağı Allah üçün sevmək və Allah üçün nifrət etməkdir. وَلْوَلَوْ أَصْلُهُ الْحُبُّ Və dostluğun deyir, əsli sevgidir. Dostluğun əsli sevgidir. Yəni sevgidən sonra gələn yəni əməllər də o sevginin hökmünü alır. وَالْبَرَوْ أَصْلُهُ الْبُغْدُ Və uzaq durmağın isə, nifrətin isə, düşmənçilik isə nədir? Əsli nədir? Nifrət etmək. Yəni dostluğun əsli sevgi, düşmənçiliğin əsli nifrətdir. Bir-birinin ziddi. Və mümkün deyil ki, yəni, nifrətsiz düşmənçilik olsun. Mümkün deyil. Bir insanı yəni, nifrət etmədən ona düşmən olamazsın. Və onun ardınca da, həmən nifrətin ardınca da gələn əməllər, bu da həmən o əməlin yəni, hökmünü alır. Yəni, nifrətin dalınca nə qədər düşmənçilik gəlir? Nifrət edirsən düşmənçilik. Yəni, o düşmənçiliklə o nifrətin hökmü eynidir. Bir-birinə tabidir. Və həmçinin sevgi. Biri sevirsən, sevirsən sonra ona dostluq edirsən. Və bu dostluq da o sevginin hökmü. Yəni sevirsən, dostluq edirsən, deməli sevirsən. Sevirsənsə deməli dostluq edirsən. Yəni bir-birinə şeydir də, uyğundur. Əl-vələ dostluğun deyir, asluhu əl-hub. Əsası nədir? Sevgidir. Vəl-hub və sevgi də deyir, və minhu mə huvəl məşru' İcazə olanlar var, sevginin də icazə olanları var. Və huvə hubbu rasulillahi sallallahu aleyhi ve sellem və hubbul müminin. Məsələn, Allahın elçisini sallallahu aleyhi ve sellem və müminləri sevmək. Bu icazəli olan
sevgi değil. وَمِنْهُ مَا هُوَ مَمْنُوعُ Ve kadağan olan sevgiler de var. Öyle sevgi var ki o kadağandı. وَهُوَ حُبُّ الْكَافِرِينَ Mesela kafirleri sevmek. Kafirleri sevmek ne değil? Kadağandı. Eğer sen mesela bir kesen dostluk edersen, ona yardımlaşırsan ona, yardım edersen ona. هَذِهِ النُّسْرَ تَكُونُ مَعَ الْحُبُّ Hemen bu yardım etmek de sevgiyle beraber olur. Sevgiyle. Yani dostluğu sevirsen ve ona göre de ona yardım edersen. وَالْبَرَاءُ الَّذِي هُوَ الْبُغْضُ يَتْبَعُهُ اَنَّ الْاِنْسَانَ لَا يُعِينُ مَنْ يُبْغِضُ Ve düşmançılığın da şey nedir? Düşmançılık da nifret olur, düşmançılıkta. Ve hemen o nifretten sonra da mümkün değil ki insan nifret ettiği bir insana yardım etsin. Nifret ettiği insana insan yardım etmir. هَذَا يَتْبَعُ الْبُغْضُ Ve bu da bir nifrete tabi et. Fergi biliriz kardeşler. İnsan sevdiğini, yani dostluk nedir? Sevgiden yaranır. Sonra ne inir? Sevgiden sonra hemen o sevdiğine, hemen o dostuna ne inir? Yardım edir. İstenilen bir meselede, fergi yoktu. Yardımlaşır ondan. Ve hemşinin eksi. Mümkün değil ki insan yani nifret ettiğini nifret ettiğine yardım etsin. Bu da mümkün değil. Veya onu sevsin. Bunlar birbirinin neydi? Ziddidir. Ve indi geldi hemen bu buğda, yani nifrete. Nifrette deyir ki, icazı olanlar da var. Kadağan olanlar da var. Fel buğdul meşru huve buğdu men haddallaha ve rasulah. İcazı olan nifret nedir? Allah'a ve Resul'a düşmençilik edenlere nifret etmek. Bu icazı olandı. Eğer kim Allah'a ve Resul'a düşmençilik etse, sen ona nifret etmelisin. Bu meşru olandı. Vel buğdul memnu, kadağan olan nifret sansıdır. Ve kadağan olan nifret ise müminlere nifret etmektir.